Tovuz rayonunda qəzaya düşüb xəsarət alan sürücü sığorta şirkətindən dəymiş ziyanı ala bilməməsi ilə bağlı Kanal 13-ə şikayət ünvanlayıb. Sürücü Vüqar Həsənov etdiyi müraciətdə bildirir ki, avqustun 18-də idarə etdiyi 60 BM 782 qeydiyyat nişanlı VAZ-2106 markalı avtomobillə Tovuz rayonu ərazisində hərəkət edərkən digər avtomobillə toqquşub. Hadisə nəticəsində sürücünün qabırğası çartlayıb, sərnişinin isə əli sınıb. Polis əməkdaşları yol nəqliyyat hadisəsini qeydə alıb rəsmiləşdirsə də, qala sığorta şirkəti nə avtomobili təmir edir, nə də xəsarət almış şəxslərin tibbi təminatını qarşılayır. Məsələ ilə bağlı aidiyyatı quruma dəfələrlə müraciət edilməsinə baxmayaraq, heç bir nəticə olmayıb. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Deməli, qardaş, biz toz vətəndaşları, bax, bu qar yaxın gəl. Bu mənim kirvəm. Avtomobili yol nəqliyyat hadisəsi zamanı xəsarət alıb. Həmən xəsarəti vuran şəxs, bax, bu kişinin maşını qala sığortada sığortalanıb. Məsuliyyətini qala sığortada sığortalayıb. Qala sığorta bütün sənədlərin hamısı təqdim olunub. 2 aydan artıqdır. Ödəməməkdə səbəb nə idi? Valla, şərəfsizlik edirlər də. İnsanlar maşınlarını məcburi sığortalayır. Sığorta olmayanda radardan sıra cərimə gəlir. Niyə bu dövlət təhsilində sığortaların himayətçisidir? Niyə vətəndaşına himayə durmur? Həmən sığorta şirkətlərini indi gəl cərmələ də ki, mənim pulumu ödəmir. Vətəndaşın pulunu ödəmirsə, dövlət qoy bu sığortanın da cərmələsində bir tərəfi münasibət olar, vətəndaşlar yazıqdır. Elə bil, bir maşının... Ölkə rəhbərimizə, hə, çox sağ olsun, təşəkkür edirik, Qarabağ aldı, beynəlxalq ictimaiyyətdə nüfuzumuzu artırdı. O dərdimizi həll elədi, amma ölkənin daxilini həll eləmək lazımdır. İnsanları bu məmur öz başınalığından, belə şərəfsiz şirkətləri, rəhbərləri, o pulları, bizim ödədiyimiz pulları öz arvadlarına maşın villa almalı deyirlər. Bizim məsuliyyətimizi sığortalamalıdırlar, maşınımızı düzəltdirməlidirlər. Hər hansısa dövlət qurumuna şikayət eləmişsiniz? Bəli, eləmişik. Prezidentə şikayət eləmişik. Milli Banka şikayət eləmişik. Elman Rüstəmov oradan kimə şikayət eləyib göndərir xalq qala sığortanın özünə. Mən şikayətçi olduğum adama qaytarıb mənim şikayətimi həll eləmək üçün şey göndər ki, olan elə şey olmuraq. Bunların yeni nəzarət mexanizmi yoxdur. Yəni bir vaxtlar o palata var idi, o palata ardıca azdan çoxdan nəzarət eləyirdi. İndi Milli Bankın balansına keçəndən sonra həmən o palata. Daha o da yoxdur, qardaş. İnsanlar nə eləməlidir? Siz deyin. Valla, heç bir səbəb zadı yoxdur. Müstəqil ekspert göndəriblər ki, Təlplı Əhməd adında. Həmən müstəqil ekspertin bizim rayondan, bizim kətdən xəbəri yoxdur, Allahın da olsun. Avtovazadan, Bakı Avtovazadan bir dənə axsaqqal kişidən sənəd yola salıb. Gəldilər burada, mən şəkilləri çəkməmən kişiyə göndərmişəm. O da deyir, göndərəcəm ekspertə, ekspert baxıb şəkildən. Sənə deyir, qiymət çıxardacaq, elə şey olur. 30 dənə katibə tutduqlarını özlərinə, bir dənə ekspert tutsunlar, maaşlarını versin, zəhmət çəksin, gəlsin maaşının altına baxsın, üstünə baxsın, xərcini hesablasın. Mən gedib nəyə görə 60 manat ödəyib, üsur haqqı çıxartmalıyam. Onun pulunu mən ödəyir. Sığortanızın aylıq ödənişində heç bir problem olmuyor? Valla, heç bir problem yoxdur. 1 manat az ödəyəndə sığorta eləmirlər. Pulumu vermişəm, edəməsəm mən o radarın altına keçə bilərəm, sıra cərimə gələr. Zəhmət çəksin dövlət bu sığortanın İnsanların başına gətdiyi oyuna görə indi onun cərmələsində. Ancaq bu sığortanın dövlətidir, vətəndaşın dövlətidir bu dövlət. Niyə bu nəzarət mexanizmi yox? Düzgündür mü, belə haqsızlıq olarmı? Avtomobil vuran şəxsdir. Avtomobil vuran şəxs var bu haqsaqqıl. Qardaş, ya maşını düzəl, ya sığortdan al bizim pulumuzu ver. Bak, 2 aydır maşınızı qalmışsın. Tələsik köhnə tarixdən götürüb şey verir. Sizin bağlı 2005 saat. Elə bil... Bəli, bəli, ziyan vuran tərəf biziyik. İndi mən də narahatam ki, ona görə ki, yəni bu kişilərin maşını da düzəlməlidir. Mənə də narahat edir, deyir, düzəltmir, yəni sən düzəltməlisən. İndi mən də qalmışam, bəli, bax, şimdi gücüm bıraxım, elə mən də gündə gəlirəm bura. Yəni bunların maşını da düzəlməlidir. Vaxtlı vaxtında da, yəni pulumuzu keçiririk. Sığorta bu, canı sağ olsun. Radarın altından bəyər bax, bircə gün keçməyəndə sıradır 50 manat cərməsi. Amma hal-hazırda sığortanın, maşının sığortası? Sığortası bunlardadır, bunlardadır. Ödəyirik, belə ödəyir ki, maşının dəyərini. Maşının dəyərini. O da ölkə ödəmir. Gəlsin maşını gəlsin.
O dediği məbləğə zəhmət çəksin, gəlsin maşınımız gətirir. Yani az miqdarda ödəmiş. Yarısını ödür, bəli. Yo, mən o vaxtda bunlarla gəldim, mən davamı döydüm. Deyir, o pul artılamasıyla ona dəyər verilib. Bunlar da deyir, dəyər verib, gətirib tutulurlar ki, düzəltsə. O dəyər əgər o maşında varsa düzəltsin. Hə. Yonu bax belə. Mən də narahat qalmışam. Sizin maşın neçə gündür? Qala sportanın önünə atmışsa, heç bir reaksiya gəlmir. 2 gündür. 2 gündür Qala sportanın. Qala sportanın zəng eləmişdilər. Bir oğlan zəng elədi ki, ged əlindən gələn 5 qaba çək, əlimizin içindən. Allahın dostuma belə də dedi. Dediyim eləyərəm. Dedi, ged kimə öyrənsdir şikayət elə. Ged nə edirsən elə. Ha, deyirəm, ki, istəmirəm pulu. Demirsən, kimin madə, kimin versin madə düzəlir. Apar düzəlt də. Sənin pulun mənə lazımdır. Maşını düzəlt ver, qardaş. Nəyə görə ödür cəmat? Bu Azərbaycan sürücülər, Azərbaycan xalqı. Sizə nə üçün ödür bu pulu? Sən gəyib özünə villa alasan, 30 dənə katibət tutasan, olmaz axı belə. Bu nə insafsızlıq, bu nə haqsızlıqdır. Niyə bu dövlət orqanları, bu aidiyyət orqanları bunlara nəzarət eləmir? O palata niyə ləğv elədilər, Milli Banka verdilər? İnsanlardan, vətəndaşlardan pulu elə gözəl mexanizm hazırlayırlar. Duxun var ödəməz sığortan pulunu, ödəyə bilən, ödəməyən var, sıraz 50 manat zərmə gəlir. O keçənməzsən o kameranın radarın altında. Zəhmət olmasa, mən ödədiyim pulu gətir maşını düzəlt. Milli Bankdan sizin şikayətinizi keçirdilər Qala Sportanın özü. Bəli. Qala Sportanın rəhbəri ilə deyir, gedin harası. Bəli qardaş, Allahın da olsun bəli. Deyir ki, kimə rəhsdir şikayət elə. Yəni o qədər bunlara voliya veriblər ki, nəzarət mexanizmi yoxdur. Bunlar da öz bildiyini elə at oynadırlar. Vətəndaş, sadə vətəndaş yağışın altında. Bu şahın nəyə görə piyada aparmalı bu yağışda məktəbə? Məktəblə bunun evinin arası 3 kilometrdir. Körpə uşaq, 6 yaşında uşaq 3 kilometr, 4 kilometr yor, niyə piyada getməlidir? Atasının maşını olur. Kət yerdir, bəli, palçıq küçədir. 2 ay, 3 ay. Bu gelir ölümlə, zulümlə, boğazından kəsib maşın alır ki, ailəsi üçün, uşaq üçün bu maşından istifadə eləsin. Hansısa şərəfsiz sığorta şirkəti gəlib onu pulunu vermir. Pul lazımdır, verməsin, maşını düzəltdirsin. Bu nə haqsızlıqdır. Maşında 2 nəfər də xəsarət alıb. Birinin əli qırılıb, birinin sinəsi satdıq, qabırğası. Əslində qalsa qanunla birinə 750 manat, birinə 1500 manat, onu da sığorta təzminat ödəməlidir, onu da ödəmirlər. Ümumiyyətən deyə bilərik ki, sığorta şirkəti ödənişdən yayınır. Qardaş, bu bir həftə ərzində ödəniş eləməli deyilmi? Qanun vericilik bunu tələb eləmirmi? 2 aydan çox da ki, avqustun 13-də adısı olub, gübüyün anı içəsidir, oktyabr aydı. Burada 3 aya gəlib çatırıq. Ölkə rəhbərindən xahişim var. Bütün babu toz zamanı adından. Xahiş edirəm. Elə bir mexanizm düzəldin. O 125 deputata tapşırın. Xahiş edirəm. Elə bir mexanizm hazırlasınlar ki, bu sığorta şirkətləri insanları incidə bilməsin. Onlara da cərmə tətbiq olunsun insanları incitdiyi təqdirdə, pullarını ödəmədiyi təqdirdə, maşını düzəltdirmədiyi təqdirdə. Həmən o arınlanmış sığorta şirkətləri ki var, o girdirmə sığorta şirkətləri. Zəhmət olmasa onlar da cərmələnsin. Necə yəni sürücülər cərmələnə bilir? Bunlar insan deyil, onlar insandır. Onlar elə bir şey. Nə Allah götürməz, nə qanun buna icazə vermir. Amma o işləmə mexanizmi yoxdur. Öz başına alır. Bəli, mənə deyir, getmir məhkəməyə. Təsəvvür elə, bu adam 2 ay onsuz da maşınsız qalıb, təzdən bir 3 ayda məhkəmə prosesi, vəkil tutmalıdır, pul ödəməlidir. Bəli, hüququdur, tam hüququdur, məhkəmə vermək hüququdur. Amma bu süründürməsidir, bu bürokratik əngəllər nəyə lazımdır? 3 ay bir gəyib məhkəmələrdə təzdən sürünüb, vəkilə pul ödəməlidir ki, nə var, nə var, sığorta bu maşını düzəldəcək. Və 6 aydan sonra bu maşını sürə biləcək. Və olmaz belə. Buna bir nəzarət mexanizmi lazımdır. Maşının sahibi sizin hal hazırda 2 aydır maşın. Bəli. Qala sığortanın bunu ödəməməkdə səbəb kimi nəyi göstərir? Biz bütün dövlət orqanlarına şikayət edirik bu işə baxılsın. Bu işə baxılsın, kimin pul ayırdı? Maşına baxmamış kimin pul ayırdı?
Ama maşının xarici 3000'dən çox. 4000, sən 3800 nə qədər xarici var, usta baxış getirib. Sonra ekspert təyin etdi, ekspertin heç üzünü görmədik biz. Bir aksakal kişini təyin elədi, Talib Əhməd dedi, heç o üzünü görmədi. Bir aksakal kişi gəldi, haradan gəldi, zəhləşdik, şəkilləri biz telefonla atdı, vasitəsilə yolladıq onu. Sonra da bunu deyinli 2500 təyin edib, 500 üstünü artırdı. Deyir, get düzəltir. Deyirəm, kişi, mən düzəltdirə bilmərəm. Gəl mənim maşınımı götür, apar, düzəltir kimə istəyirsən. 2500-ə düzələsi bir şey deyil o. Göndəriblər tələsik. Buyurun, 2500-ə qaldırın. Mərkəzi Bankın baş direktoru cənab Əliyevə cavab yazın. Ziya Əliyevə. 2500 olmada qaldı. Tələsik, buranın 3 günləri ilə var. Dünən gətirib qol çəkdir, dünən verdilər. Sıraha tıpa yükləmişəm. Dünən də gətirib bunu verdilər.